Deməli, əziz dostlar, Gürcüstandayıq. Mənim bir nömrəli vizajistim Ayşən xanım yenə xariqələr yaradıb. Və qulağıma çatıb ki, elə sözlər qulağıma çatıb ki, deməli Ayşən xanım mənə hər dəfə gəlib burada bəzədiyinə görə həmkarımız mı deyim, müğənni mi deyim, həmən xanım bildiyinə görə ki, bizi Ayşən xanım bəzəyir. Deyib ki, yəni siz o xanımı bəzədiyinə görə mən istəmirəm siz məni bəzəyəsiz. Yəni sənin minnətin olsun canım mənim. Ayşən səni bəzəyir. Yəni vallah, vallah. Bu qədər ego lazım deyil. İnsanlar kor deyil, sənin egovu görür. Biraz egonla al. Uzaqlara aparar yoxsa səni. Çox uzaqlara. Vallah.